Bugün senden atan gelmeyecek. Bilmirəm, onunla danışmamışam. Sen hiç ondan danışmırsan, ne telefonla danışırsan, ne de ki yanına gedirsən. Onunla əməlli başlı aranı pozmusan ha. Hə, neyin əməliyəm ki? Özümü hər gün onun yanına getməyə məcbur eləyə bilmərəm. Her ne olsa da o senin atan da axı. Nadir, xahiş edirəm, başlama. Sən elə həmişə atamın tərəfindəsən. Yəni deyirsən ki, düz demirəm? Ondan elə elə ki, onlar tez çıxsınlar. Sən kimi deyirsən ki? Əlişirin valideynləri lap bezdiriblər. Onlar sənə mani olurlar? Mən ələ salmışsan? Biz onlara 80 min dollar pul vermişik. Başa düşürsən, 80 min dollar. Üstəlik hələ bu xırda xərclər. Hamısını atam ödəyir. Dəhlizdə Xalidəni görəndə cin təpəmə vurur. Özümü güclə saxlayıb yanından keçirəm. Bildim. Biraz döz. Onsuz da bir-iki günə çıxaracaqlar. Nəsə eləmək lazımdır. Boş-boş oturmaqdan çox bezmişəm. Bəs Fərhad nə dedi? Hələ cavab verməyib? Yox, cavab verməyib. Yəqin ki, fikirləşir. Fərhad zəng edir. Götür görək nə deyir. Alo, salam əleyküm Fərhad. Əleyküm salam. Necəsən Hilalə? Yaxşıyam, çox sağ ol. Sən necəsən? Biz sənlə görüşüb danışmalıyıq. Yaxşı. Deməli, mənim təklifimlə razılaşmısan? Baxarıq. Görüşəndə danışarıq. Haradasan, işdəsən? Hə, işdəyəm. Yaxşı, indi gəlirəm. Oldu. Nə deyir? Nə olub? Dedi ki, indi bura gəlir. Danışacağıq. Yaxşı. Nadir əzizim, biz sənlə danışdıq da. Mənim barəmdə pis fikirləşməyəcəksən. Ən əsası isə əsəblərimlə oynayıb qısqanmayacaqsan. Yaxşı, narahat olma. Davadalaş salmayacağım.